Mən də sığar iki cahan, mən bu cahana sığmazam. Gövhər ila məkan mənəm, kövn-ü məkana sığmazam. Can ilə həm cahan mənəm, dəhr ilə həm zaman mənəm. Gör bu lətifəyi ki mən, dəhr-ü zəmanə sığmazam. Zərrə mənəm, günəş mənəm, çahari pəncü şeş mənəm. Surəti gör bəyan ilə, çünki bəyanə sığmazam. Nara yanan şəcər mənəm, çərxə çıxan həcər mənəm. Gör bu odun zəbanəsin, mən bu zəbanə sığmazam. Şəhd ilə həm şəkər mənəm, şəms mənəm, qəmər mənəm, ruh-i rəvan bağışlaram, ruh-i rəvana sığmazam. Gerçi bugün...